Mən açan ayını 11 saniyə tam orta məktəbin 5-ci sinif şagirdi Fətullayeva Əsmə. 44 günlük haqq savaşımızda qəhrəmanlıqlar göstərən, öz canını doğma toprağımıza qurban verən iqi tərbiyəçilərimizdən biri də Zaur Ələsgərlidir. Zaur Mübariz oğlu Ələsgərli 1995-ci il martın 3-də Sumqayıt şəhərində dünyaya göz açıb. Hacı Zeynalabdin Tağıyev qəsəbəsində 19 nömrəli tam orta məktəbi bitirdikdən sonra hərbi xidmətə yollanıb. 2015-ci ildə hərbi sahədə olan Zaur Ələsgərli xidmətini başa vurandan sonra mülki həyətə qayıtmaq. Belə ki, o 2018-ci ildə Midman kimi hərbi dəniz qüvvələrində xidmətə başlayıb. 2022-ci il sentyabrın 27-sində Qarabağ uğrunda başlayan əks hücum əməliyyatlarında kəşfiyyatçı olaraq öndə gedən Zaur, oktyabrın 30-də Xocavənd rayonunun Qırmızı Bazar ərazisində müqəddəs çəkilik zirvəsinə yüksək. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ölümün böyləsi nəsib olsun, şəhidlik zirvəsi olur da dönməzsən.